Rusiya prezidenti Vladimir Putinin prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla telefon söhbətinin təfərrüatı yayılıb. Konkret Nöqtəz xəbər verir ki, bu barədə Kremldən məlumat yayılıb. Telefon söhbətində tərəflər Qarabağdakı vəziyyəti müzakirə edib. Azərbaycan və Ermənistan liderləri Rus sülh məramlılarının bölgədəki fəaliyyətini dəyərləndirib. Telefon söhbətində 9 noyabr 2020-ci il və 11 yanvardakı üç tərəfli bəyanatda yer alan razılaşmaların tətbiqinin praktiki cəhətləri nəzərdən keçirilib. Məmnuniyyətlə bildirilir ki, atəşkəs rejiminə ciddi şəkildə riayət olunur və bölgədəki vəziyyət ümumilikdə sabit olaraq qalır, deyə Kremldən verilən məlumatda bildirilib. Kremlin mətbuat xidməti qeyd edib ki, Cənubi Qafqazdakı iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılması məsələlərinə də toxunulub. Bu kontekstdə üç ölkənin baş nazir müavinlərinin həmsədrliyi etdiyi işçi qrupunun fəaliyyəti müsbət olaraq dəyərləndirib. Həmçinin Rusiya, Azərbaycan və Rusiya-Ermənistan əməkdaşlığının aktual məsələləri barədə də fikir mübadiləsi aparılıb.